Bura Bala Sultanlı kəndidir. Kəndin düz təpəsindəyik. O da o tərəfdə Molla Buran çayı bu tərəf. Molla Bala Sultanlı götürmüş inşallah. Kəndin içində bizim uşaqlardır. Biz de birazdan düşəcəyik aşağı. Uşkad orada. Şu danışır Asya'yla. Çoğrul Məlim de yanındadır. El ele, el ele. Bura aradı. Hansı kənd? Sultanlı. Bala Sultanlı. Bəli. Maşallah.